Üçüncü hərəkət. Sındırma. Ayaq fiqurları. Sındırma hərəkəti 4 numarada ifa olunur. Enə doğru bir hərəkət. 3 numarada pəncə üstündə sağa hərəkət edirik. Və 4-cü numarada sol qıçımız gördüyünüz kimi sağ qıçımızı geçiləyir. Bu 4 hərəkət 4-cü büküdən yana ombadan alınır. Əl fiqurları 1-2-3 numarada 1-ci istildə durmalıyıq. 4-cü numarada sol əl 3-cü bükü, yəni dirsəkdən bükülüb və əl pəncəsinə qədər başın dalısına gedir. Burada baxışlarımız açıq əlin dalısına doğru baxır. Burada əl fiqurlarımız gördüyünüz kimi neçə formda tutula bilir. Azərbaycan xalq oyunlarının hər bir hərəkətində bir gözəl, dərin məna yatır. Məsələn, bu hərəkətdə biz də əgər ayaqlarımızı bir rəssam qələmi hesablasaq, yerdə bir lala gülü bizə naxışlayır. Yəni rəqs edən lalənin sapı, qolları yarpaq və naxış lalənin özü olur.